Hamıya salam dostlar. Bugün sizlerle Old Baku oynayacaq. Old Baku V10 oynayacağıq. Mən yükləmişdim çoxdan, indi sizə onu göstərəcəm. Mən oyuna girəndə ekran belə açılır. Burada online oynamaq istəyirsiniz, online'a basırsınız. Mən basmaq istəmirəm, sonra çıxmaq olmur da. Gələ yaddaşdan siləsiniz, ondan sonra təzə oyuna girəsiniz. Serverdə 5 zat var. Bunlardan seçirsiniz. Oda qura bilirsiniz, odada axtara bilirsiniz. Mən normal Ofinel oynayacağam özüm tək. Burada Bakı şəhəri də var. Trafik map da vardır. Amma Bakı şəhərinə basır, xəritə yüklənir. Xəritə yüklənsin, sizə göstərim. Gördüyünüz kimi dostlar, xəritəmiz yükləndi. Yəni belə qarajda doğuluruq. Dostlar, məndə biraz donur. Onu da video açmışam, ondan yenə donur. Amma videonu bağlasam, oynasam yəni donmayacaqdı. Hələ məsələn, burada gördüyünüz kimi Azelovdur bu. Parametrlərə basanda buradan bura rol da eləyə bilirsiniz. Baxın, avtoş rol. Sonra polisi aça bilirik. Buradan maşın seçə bilirik. Məsələn, mən Cabir 012 seçsəm. Cabir 012-nin yanında çağır söz var. Ona basdıqdan sonra şeydir. Oyun biraz donur, sonra maşını seçirik. Oyun şey açılsın, mən gəldim. Dostlar, maşını seçdik. Gördüyünüz kimi maşınımız gəldi. Arxasız belədir, qabağı, qıraqlar belədir. Cabir 012-dir. Təmiz avara maşındır da. Burada Bakının küçəsidir. Mən də bilməm. Ekran kaydını açmışam, ondan elə bərk donur. Təmiz avtoş maşındır. Baxın, iki təkər də qal. Buradan ayarlardan, bax, tənzimlərdən iki təkər ayarı eləyə bilərsiniz. Çox sadədir da. Qalxır da real. Belə qaldıra bilirsiniz. Baxın, mən elədim. Baxın, 1, 2. Burası sizə deyirəm də, iki təkər eləyəndə rolu seçmə. Rolla iki təkər qalxmır. Baxın, belə. Düymə ilə eləyəndə asanlıqla qalxır. Belə bax. İndi bax sizlərə başqa maşınlar göstərəcəm. Məsələn, nə vardı? Məsələn, baxın. Cabir 012 seçdik. Burada Vaz vardı. Baxın, belə bir şey deyil mi? Arxadan görürsünüz. Sonra Hamlet 79 var, biləsiniz. Hamlet 79. Belə maşın. Maşının rəngini zadını dəyişmək olur. Sizə bir dənə Niva göstərim. Bizimkilər eləyib. Arxasında erməni bayrağıdır, qabağında da öz bayrağımızdır. Elə bil sürəndə bayrağı yerə sürtüb sürüyür. Polisi necə çağırır? Polisi burada aşağıda mavi polis at sözünə basanda polis gəlir. Prosta polisi gördüyünüz kimi gəlib baqa giribdir. Baqa girdiyindən gələnmir. Nə bilim, çox maşınlar var. Prius vardı. Prius'u göstərə bilərəm. Dörd göz vardı, Ceşka vardı, Cruz vardı. Cruz belədir. Baxın. Mənim elə Cruzdan xoşum gəlir. Cruzun yeri başqa. Prius vardı, Qalik var. Pas Prius'dan. Baxın dostlar, Prius belədir. Maşının içlərinə də baxın. Maşının içləri belədir. Prosta mən göstərmirəm də çox. Yəni bu Pas Prius'da lap qəşəng iki təkər qalxırdı, onu deyim. Gələ biraz sürəti çoxaldarsın, ondan sonra iki təkər qalxsın. 1, 2. Oyuna da güncəlləmə gətirəndə, yəni xəbəri olmur da oyun. Oyuna güncəl gələndə adamın xəbəri olmur da. Nətər güncəlləmə gəlir. Nəsə, içində çox maşın vardı. 17 Niva. Kim istəyir linkini atarım şeyə. YouTube'a, YouTube'da şeyə, yorumlara. Videomuz bu qədər idi. Kanalıma abunə olun belə videolar gəlməsi üçün. Sizi sevirəm. Sağ olun, salamat qalın. Salamat qalın, sizi sevirəm.